Her vaktiniz hayır olsun aziz Kanal 3 izleyicileri. Efirimizde Açık Söz programının növbəti canlı bağlantısı ilə qarşınızdayıq. İstanbul'dan salamlar bütün izleyicilerimize. Hal-hazırda programımıza Bakıdan politolog, siyasi şərhçi Nəsim Məmmədli qoşulub. Nəsim bəy, her vaxtınız xeyir olsun. Her vaxtınız xeyir olsun Rüfət Bey. Mən de sizi ve bizi izleyen herkes salamlayıram. Böyük o İstanbul torpağına da salamlar olsun. Çok teşekkürler. Olduqca məhsullar, belə görüşlerimiz, səfərlərimiz geçir. Bütün dostların da İzleyirəm, Azərbaycana doğrudan izleyirəm. Facebook'taki salamları var. paylaşımlarınıza bakıram. Çok da təqdirlə karşılayıram onları. Sağ olun, var olun. Her halde biz izleyicilerimizi de, efirimizi de boş koymamalıyıq. Koymuruq da. Yani her günde olmasa canlı bağlantımızı veririk ve burada da çekilişlerimiz olur. Ama tabii ki vətəndə neler baş verir, xüsusilə Qarabağ etrafında neler baş verir. Bugün əsas mövzumuz budur. İzleyicilere bizi izlediklerine göre teşekkür ederim. Ama tabii ki bizim programımızı hem de beğenip paylaşımlarını temenni edirik. Nesim Bey, Qarabağ'daki duruma bir ümumi bakış geçirerek neler baş verir? Nezara alsak ki növbəti suallarımız var. Minsk qrupunun həmsədrlərinin Şuşaya gitmeden imtina etmeleri gerçekten büyük bir rezonans doğurdu cəmiyyətdə. Sonra Laçın dəhlizi ve Azerbaycan büdcəsi hesabına dikilen Laçın dəhlizinin biz xarakteri cəhətlərini danışacağız. Yani suallar çoxdur. Ama ümumi bugün Qarabağda ne var, ne baş verir? İlk önce istəyərdim bu barədə fikrinizi izleyicilerimize təqdim edeyim. Teşekkür ederim Rüfet Bey. Aslında Karabağ'da son muharebeden geçen müddeti eğer biz götürüp analiz etsek, doğrudan da ben diyerdim ki hili mürekkep bir merhale artık devam etmektedir. Biz ele dövüşlerden derhal sonra da demiştik ki ülkemizin karşısında Karabağ'la bağlı oldukça ziddiyetli, aynı zamanda mürekkep bir siyasi diplomatik merhale dayanır. Elbette bu merhale çok belə deyək, bizim için ruh düşkünlüğü yaratmamalıdır. Azerbaycan bu mərhələni de uğurla keçmesi için potensiyala malikdir. Ama doğru adımlar atılarsa, bu istiqamette doğru kararlar kabul edilirse, indi bir məsələni istəyirəm qeyd edək öncə. Ermənistanda bilirsiniz ki, yeni seçkilər keçirildi ve seçkilərdən sonra yeniden Paşinyan hakimiyyətdə kalması təsdiqləndi. Və bu faktik olarak Ermənistan cəmiyyətinin daha çox özünün demokratik bir inkişaf yoluna qədəm qoymasına işarədir. Ermənistan daha çox qərbə inteqrasiya xətti ilə, özünün sosial problemlərinin həlli ilə bağlı, humanitar problemlərinin həlli ilə bağlı məsələlərə öncəlik verəcək. Və belə görünür ki, Qarabağ məsələsini qismən öz çiyinlərindən atıbdır və bu daha çox Rusiyanın himayəsinə verib. Bu mövzuda az danışmağa çalışırlar, ama çox iş görürler. Mesela burasındadır ki, iş görməni dayandırmayıblar, ama çalışırlar ki, bu meselelerle bağlı çok da reklam etmesinler. Elə bildiğiniz kimi, Moskva seferinden sonra Paşinyan yeniden Arayik Arutyunyanı kabul etdi, onunla söhbətler apardı. Söhbətlerin gedişində məlum oldu ki, Ermənistan bugün de Dağlıq Qarabağ ərazisində çok sayılı sosial programlar hayata geçirir, humanitar programlar hayata geçirir ve hemen arazide görülen işlerle bağlı Arayik Arutyunyanın da beyanatlarından açık görünürdü ki, hatta hərbi sahede bile Ermenistan sülhməramlarla birgə Qarabağın hemen orada yaşayan Ermenilerin tehlikesizlik meselelerinin halinde iştirak edirlər. Elbette bu meseleler təbliğat karakterli de olabilir, ama gerçek görünen, eyni zamanda açık ifade olan meseleler var ki, mutlak Azerbaycan cemiyeti, Azerbaycan hakimiyeti xüsusilə buna ciddi etirazını bildirmelidir, tepki göstermelidir. Müharibədən sonra dekabr ayından təxminən mart ayına kadar ki bir müddətdə Ermənistan hardasa 10 milyon dolarlıq bir 20 proqram həyata keçirdi Dağlıq Qarabağ ərazisində. Orada yaşayan ermənilərə yardımların göstərilməsi, orada müəyyən humanitar tədbirlərin həyata keçirilməsi, aksiyaların həyata keçirilməsi. İndi isə 17 milyon dollar məbləğində bir yardım ayrılıbdır. Yenə də sosial proqramlar həyata keçirmək üçün Ermənistan Qarabağda öz işini davam etdirir. Və başqa bir tərəfdən Ermənistan bilirsiniz ki, Avropa İttifaqı ilə də müəyyən yaxınlaşmış, daha doğrusu tərəfdaşlıq və
əməkdaşlıq sazişi imzaladıqdan sonra münasibətlər daha üst səviyyə çıxmış. Hətta 1,5 milyard euro Ermənistana şərt tərəfdaşlıq proqramı çərçivəsində maliyyə yardımı göstərilibdir. Bunlar özü onu göstərir ki, bizim qonşumuz heç də dayanmayıb bu 44 günlük müharibədən sonra faktiki olaraq özünün zəif yerləri nədən ibarətdir. Ermənistanı daha çox beynəlxalq ictimaiyyətə inteqrasiya etmənin yolların, Ermənistanda işsizliyin ortadan qalxmasının yolların, bütövlükdə yəni erməni xalqının maraqlarını ifadə edən proqramların həyata keçirilməsinə önəm verir. Və biz bir qədər də indi çətin mərhələdəyik. Rusiya sülh məramlarının faktiki olaraq Qarabağa sahibləndiyi bir durumdayıq. Burada əl-qolumuz bir o qədər də açıq deyil. Təəssüflər olsun ki, nə Ermənistana yönəlik siyasətimizdə, nə Qarabağa yönəlik siyasətimizdə hələlik addımlar atmırıq. Biz 94-cü ildən sonra ateşkəs ki imzalanmışdı 94-cü ildə. Həmin o sazişdən sonra bu 27 il müddətindəki necə fəaliyyətsiz olduq, necə ATƏT-in Minsk qrupu həmsədrlərindən təklif gözlədik, başqa dövlətlərdən, o cümlədən Ermənistandan hər hansısa bir fəaliyyət olanda, hər hansısa bir tərpəniş olanda ona reaksiya verdik. Təəssüflər olsun ki, bugün də eyni vəziyyətdəyik. Bugün də Azərbaycan gündəmini Ermənistanda və yaxud Dağlıq Qarabağda səslənən fikirlər, açıqlanan ifadələr, eyni zamanda Moskvada, Parisdə keçirilən görüşlər, orada verilən bəyanatlar daha çox bizim gündəmimizə təsir göstərir. Nəinki Azərbaycanın özünün Qarabağla bağlı yaratmalı olduğu gündəm. Bu, əlbəttə, narahatlıq doğurur. Ona görə hesab edirəm ki, biz Qarabağdakı ümumi mənzəriyə nəzər salsaq, yəni bu keçən artıq 8 ay bir müddət keçibdir, bunu hər kəs bilir. Bu müddət ərzində gözlə görüləcək addımlarımızı mən açığı müşahidə etmirəm. Düzdür, indi sərhədlərin demilitasiyası və demarkasiyası ilə bağlı müəyyən işlər gedir, müəyyən quruculuq fəaliyyəti ilə bağlı addımlar atılır. Amma bunlardan daha vacibi Azərbaycanın Ermənistana diplomatik təzyiqlərini artırması, faktiki olaraq ATƏT-in Minsk qrupu həmsədrləri dövlətlərinə gerçəkləri izah etməsi, əhalimizin bir an öncə Dağlıq Qarabağ ərazisində, ən azı məsələn Şuşa şəhərində yerləşməsi ilə bağlı məsələləri tez-tez gündəmə gətirməsi, bununla bağlı açıqlama verməsi. Əlbəttə, mən demirəm ki, bu günü sabah köçək gedək, indi orada əlbəttə işlər görülür. Amma bu mövzuda tez-tez danışılması, rəsmilərin açıqlama verməsi, ictimaiyyət nümayəndələrinin bu istiqamətdə müzakirələrdə olması çox vacib olardı. Təxminən vəziyyət mənim düşüncəmə görə bu şəkildədir. Təşəkkürlər Nəsim bəy, belə ətraflı məlumata görə. İndisə detalları mən istəyirəm sizinlə dəyərləndirək. İlk öncə bu Laçın dəhlizi ilə bağlı fərqli düşüncələr, fərqli açıqlamaların şahidi oluruq. Bir də ki, Azərbaycan büdcəsinə, büdcəsi hesabına tikilir, amma bəzi ekspertlərin fikrinə görə ermənilərə daha çox imtiyazlar, üstünlüklər qazandırır. İstəyərdim bu Laçın dəhlizinin mahiyyəti haqqında izləyicilərimizə məlumat verək. Çox tamamilə haqlısınız Rüfət bəy. Əslində bu Laçın dəhlizi ilə bağlı məsələ bilirik ki, 10 noyabr ateşkəs bəyanatında öz əksini tapıb, eyni zamanda kommunikasiyaların açılması və Azərbaycanı da Naxçıvanla birləşdirən bir dəhlizin açılması ilə bağlı məsələlər orada qeyd edilibdir. Bu nöqtəyə nəzərdən baxsaq, bu əslində bizim sonuncu, yəni 10 noyabr ateşkəs bəyanatının tələflərindən biridir. Amma məsələnin bir qədər qəbul edilməz tərəfləri var. Bu nədən ibarətdir? İlk növbədə bu Laçın dəhliz anlayışı ilə bağlı. Bilirsiniz də, dəhliz nədir özlüyündə? Dəhliz evin bir hissəsidir. Yəni evin bir otağından başqa otağına keçən zaman dəhlizdən istifadə edirsən. Dəhliz bir evin kənarında təsəvvür edilən məsələ deyil. Yəni, əgər söhbət bir dəhlizdən gedirsə, deməli o, həmin o ev, haradasa ev var və yaxud da ki, orada yaşanılan ərazi var, o ərazini başqa bir həmin, yəni mahiyyət edə həmin ərazini birləşdirən hissədir. Bu baxımdan Laçın dəhlizi ifadəsi, əlbəttə, şuuraltına bilirsiniz nəyi təlqin edir? Sanki
Dağlık Qarabağ'da doğrudan da hansısa bir orada rejim var, ayrıca bir subyekt var və o subyekti birləşdirən bir dəhlizdən söhbət gedir. Bu nöqtəyi nəzərdən mən öncə istəyirəm buna diqqət çəkəm ki, yaxşı olar ki, yeni indi çəkilməsi nəzərdə tutulan ki, yol var, Laçın və Ermənistan, daha doğrusu Laçın ərazisindən keçirdi, Laçın şəhərindən keçməyəcəkdir. Bu Laçın şəhərindən keçmədiyinə görə yaxşı olar ki, bunu humanitar dəhliz adlandıraq. Qarabağda keçən humanitar dəhliz, heç orada Laçın ifadəsi olmasın. Bir humanitar dəhliz kimi ifadə edilsin və eyni statusda Zəngəzur dəhlizinə verilsin. O da bir humanitar dəhliz hesab edilsin. Yəni, bu Laçından keçəcək yeni yol necə adlanacaqsa, hansı mahiyyəti kəsb edəcəksə, Zəngəzur da həmin mahiyyəti kəsb etməlidir. Əslində biz bu məsələ ilə bağlı çox danışmışıq. Bizim izləyicilərimiz bilməlidir ki, Azərbaycan bugün rəsmi olaraq həmin o Laçın dəhlizi deyilən əraziyə nəzarət etmir. Orada nəzarət faktiki olaraq Rusiya sülhməramlarının əlindədir. Və Rusiya sülhməramlıları o ərazidən Xankəndi və digər erməni hələlik separatçılarının, hərbi qüvvələrinin yerləşdiyi ərazilərə hansı yüklərin daşınmasının, hansı insanların gəlməsini biz bilmirik. Yəni, onlar nəzarət edir. Sonuncu məhkəmə prosesinə baxdınız. Erməni diversantlarının məhkəmə prosesində açıq şəkildə ifadə etdilər ki, Rusiya sülhməramlıları özü bizi bu ərazilərə buraxdı. Yəni, biz o ərazidən keçəndə bizi yoxladılar və bizim bu ərazilərə silahlı, tamamilə hərbi uniformada, geyimdə keçməyimizə şərait yaratdılar. Bizim üçün, yəni, bax, problem ondan ibarətdir ki, bu Laçın dəhlizi deyilən anlayış ki var, bu o zaman narahatlıq doğurmazdı ki, Azərbaycanın gömrük orqanları, sərhəd qoşunları, eyni zamanda bizim polis orqanlarının həmin o ərazidə bu və ya digər şəkildə nəzarəti təmin olunsun. Amma bunların heç biri yoxdur. Rus sülhməramları isə bir qayda olaraq Ermənistana və ermənilərə himayədarlıq edir. Bunu erməni mətbuatından da çox indi açıq görmək mümkündür. Xüsusilə Dağlıq Qarabağ ərazisindən yayılan sosial şəbəkələrdəki məlumatlarda bu çox qabarıq özünü göstərir. Hətta Ermənistanda məsələn Köçəryana və Paşinyana nifrət edən böyük bir çoxluq var. Yəni bir hissəsi Paşinyana, bir hissəsi Köçəryana nifrət edir. Amma bu hər iki tərəfə nifrət edənlər Rus sülhməramlarına çox böyük rəğbətlə yanaşırlar və onların orada olmasını özləri üçün xilas görürlər. Yəni, mövzu Laçın dəhlizi olduğuna görə bir daha ona qayıtmaq istəyirəm ki, yeni yolun çəkilməsi, əlbəttə, indi Azərbaycanın maliyyə hesabına olması bir tərəfdən anlaşılandır. Çünki Azərbaycan deyir ki, bu ərazilər hamısı mənimdir. Eyni zamanda Dağlıq Qarabağda mənim ərazimdir. Orada yaşayan ermənilər də mənim vətəndaşlarımdır. Bu baxımdan məntiqli görünür yolun Azərbaycan tərəfindən maliyyələşdirilməsi. Amma bu maliyyələşmədən sonra əgər bu yola, bu dəhlizə nəzarət Azərbaycanın əlində olmayacaqsa və ya heç olmasa ikili nəzarət olmayacaqsa, o zaman bu bizim üçün çox böyük baş ağrısına çevriləcək və çox Azərbaycan ictimaiyyətinin də çox ciddi tənqidlərin və təpkilərin öz üzərinə çəkəcəkdir. Əsim bəy, ümumiyyətlə Qarabağ belə deyək, ətrafında bu 44 günlük savaşdan sonra sanki dünyanın Qarabağa yönəlik siyasətində bir dəyişikliklərin şahidi olmaqdayıq. Dünya nə düşünür? Sizin ümumiyyətlə beynəlxalq reaksiyalar bilmək istəyirəm. Nəyə görə bunu bilmək istəyirəm? Bir neçə gün öncə Şuşaya səfər təşkil olundu. İndi o Şuşaya səfərin özü də bir mənalı qarşılanmaya bilər. Amma məhz Minsk qrupunun həmsədrlərinin Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiklərini iddia edən həmsədrlərin təmsil etdikləri ölkələrin səfirləri, Bakıdakı səfirləri Şuşaya getməkdən imtina etdilər. Bax, bunun arxasında nələr dayanır? Mən istəyərdim ki, söhbətimizi bir də bu yöndə davam etdirək. Çox əslində aktual və maraqlı bir mövzudur. Tamamilə haqlısınız. Bu Şuşaya getməkdən imtina edilməsi ATƏT-Pinsk qrupunun həmsədrlərinin əslində bütövlükdə böyük bir prosesin tərkib hissəsidir. Yəni, məsələn, mahiyyət təkcə onda deyil. Siz haqlı olaraq qeyd etdiniz ki, bunlar Şuşaya getməyib bu etiraz doğurmalıdır. Əslində söhbət mövqeydən gedir.
Təsvir olsun ki, bugün xüsusilə ABŞ'ın, Rusiyanın və Fransanın bugün də mövqeyi ondan ibarətdir ki, Dağlıq Qarabağda yaşayan ermənilərin hər hansısa bir status olmalıdır. Bu məsələ müzakirə edilməlidir. Azərbaycan nə qədər çalışır ki, bu mövzunu qapatsın, yəni açıq şəkildə bəyan edir ki, hər bir baxımdan qələbəmizi qazanmışıq, sülhməramlar gəlib bizim üçün orada yaşayan ermənilərə heç bir halda status olmayacaq. Haqlı mövqeydir. Azərbaycanın öz daxili, belə deyək, o qərarından asılıdır. İstəyər verər, istəyər verməz bu statusu. Və biz bugün o statusu vermək istəmiriksə əgər, Azərbaycan cəmiyyəti də bu fikirdədir. Çox yaxşıdır ki, Azərbaycan hakimiyyətinin də mövqeyi cəmiyyətlə tamamilə üst-üstə düşən bir mövqeydir. Və hər kəs bunu alqışlayır. Beynəlxalq təşkilatlar bununla barışmaq istəmir. Çünki bu, münaqişənin bütövlükdə bitməsi deməkdir. Mən açıq ifadə etmək istəyirəm. Yəni, bu dövlətlər əslində çox zaman deyirlər ki, biz istəyirik Cənubi Qafqazda sülh bərqərar olsun, münaqişələr olmasın, qarşılıqlı əməkdaşlıq imkanları genişlənsin. Amma ATƏT Minsk qrup həm sədirlərinin, bax, elə xüsusilə də bu Şuşaya getməkdən imtina etmələri çox açıq şəkildə göstərir ki, bunlar münaqişənin bitməsində maraqlı deyil. Bunlar Cənubi Qafqazda sülhdə maraqlı deyil. Bunlar faktiki olaraq Ermənistan cəmiyyətini öz iddialarında həvəsləndirir. Eyni zamanda Dağlıq Qarabağda yaşayan ermənilər ki var, onları da Azərbaycana qarşı münasibətində sanki belə deyək də arxanızda dayanmışıq. Siz bu iddialarınızdan geri çəkilməyin, bunu ifadə edin və biz bir gün bunu masaya gətirəcəyik. Bu danışıqlar prosesi ilə bağlı ATƏT-in Minsk qrupunun bilirsiniz ki, aprel ayının 13-də bir bəyanatı açıqlandı. 9 bənddən ibarət bir bəyanatda. Orada çox açıq şəkildə bir neçə bəndində bu vurgulanırdı. Düzdə orada minalanmış ərazilərin xəritələri ilə bağlı, əsrlərin dəyişdirilməsi və s. bu məsələlərə vurgu salınırdı. Amma xüsusi olaraq narahatlıq doğuran məsələ 7-ci bəndində qeyd edilirdi ki, birgə bəyanatda ki, tərəflərə yaxşı məlum olan elementlər və prinsiplər əsasında yekun hər tərəfli və sabit nizamlanmaya nail olmaq məsələsini biz yenidən gündəmə gətirmək istəyirik. Və həmsədrlər bunu məhz öz himayələrində yenidən danışıqlar prosesini başlamaq və orada həmin o prinsiplər ki var, həmin o sadaladıqları məlum hesab etdikləri prinsiplər. Bu bilirsiniz də, yəni öz müqəddəratını təyin etmədən söhbət gedir. Bunların yenidən masaya gətirilməsi və ATƏT-in Minsk qrupunun qeyd şərtsiz bu prosesdə yəni iştirak etməsi ilə bağlı bəyanatlar çox açıq şəkildə səsləndi. Bu onu göstərir ki, dediyim kimi, Cənubi Qafqazda faktiki olaraq nizamlanma prosesinin getməsində bu dövlətlər ciddi maraq göstərmirlər. Bunlar üçün münaqişənin davam etməsi görünür ki, arzu olunandır. İndiyə qədər Rusiya üçün bu çox açıq şəkildə görünürdü. Mən təəssüf edirəm ki, indi bir Avropa İttifaqının əsas dövlətlərindən biri Fransanın və ABŞ-ın da bu mövqeydə görünməsi ən azı baxın bu səfərə getməmə onun işarəsidir. Mən indi ATƏT-in Minsk qrupunun bəyanatını da hətta bir tərəfə qoyuram. Necə ola bilər ki, axı Şuşa bizim Azərbaycanın ərazisidir. Xankəndi də bizim ərazimizdir. Xocalı da, digərləri də. Necə sən fərqli münasibət bəsləyə bilərsən? Necə ola bilər ki, sən Ukraynada olan məsələlərlə bağlı fərqli davranırsan, Gürcüstanla bağlı fərqli davranırsan, Qırım məsələsində fərqli mövqe ifadə edirsən, hətta Moldovada olan problemlə bağlı fərqli münasibət bəsləyirsən, amma Azərbaycanla bağlı tamamilə fərqli. Axı bu bizim ərazimizdir. Bu ərazinin üzərindəki bütün hüquqlar Azərbaycana məxsusdur. Ona görə bu əlbəttə beynəlxalq hüquqa zid, eyni zamanda regionda sülhün bərqərar olmasına yönəlmiş bir addım kimi qiymətləndirmək lazımdır. Bu diplomatik korpusun nümayəndələrinə qarşı çox ciddi və kəskin şəkildə müəyyən addımlar atılmalıdır. Eyni zamanda Azərbaycanın, bilirsiniz Rüfət bəy, cavab tədbiri nə olmalıdır? Azərbaycan yubanmadan, biz elə mən bayaq giriş çıxışımda qeyd etdim. Azərbaycan yubanmadan Ermənistanın üzərinə diplomatik və siyasi baskılarını artırmalıdır. Yəni, Zəngəzur bizimdir və yaxud orada bir bufer yaradılmalıdır kimi ifadələrlə yox. Bunlar əksinə Azərbaycanın mövqeyi zəiflədir. Bizim əlimizdə çox tutarlı faktlar var. Azərbaycan yubanmadan Gəncəyə və Bərdəyə atılan balistik raketlərlə bağlı beynəlxalq məhkəmədə cinayət işi qaldırmalıdır.
dinc insanlarımız həmin o raket ateşleri nəticəsində həlak olublar. Çox sayılı insanlarımız xəsarət alıb. Evlər dağıdılıbdır. Nə qədər ailələr başsız qalıb, nə qədər böyük faciə yaşanıbdır. Eyni zamanda bizim ərazilərimiz 30 ilə yaxındır ki, işğalda olan ərazilərimizə 100 milyardlarla dollarlıq ziyan dəyibdir. Bu ziyanın ödənilməsi ilə bağlı mütləq mənada məsələlər çox qısa bir müddətdə araşdırılmalıdır, toplanmalıdır və təqdim edilməlidir beynəlxalq məhkəməyə. Ermənistan, bilirsiniz, başın qaşmağa vaxt tapmamalıdır. Xocalı qətliamını törədən onun təşkilatçıları, təqsirkarları beynəlxalq məhkəməyə verilməlidir. Bununla bağlı təzminat işi açılmalıdır. Amma biz nəyi görürük? Biz görürük ki, durmadan Ermənistan deyir ki, bizim orada hərbi əsirlərimiz var, qaytarılmalıdır. Baxın, sanki bu qədər belə deyək də, beynəlxalq və hərbi cinayət törətmiş tərəf bizi hər şeydə ittiham edir. Hər, yəni, və ona da ATƏT-in Minsk qrupu olsun, digər ümumiyyətlə beynəlxalq qurumlar olsun, bunlar da dəstək verir. Niyə görə dəstək verir? Əslində, Azərbaycanın bu fəaliyyətsizliyi ilə bağlı. Onlar indi düşməndir, bəli, bildiyini edəcək, istədiyini əldə etməyə çalışacaq. Amma biz Nəsim bəy, fəaliyyətsizliyi biraz açıq mənasını, fəaliyyətsizlik nədən ibarətdir? Nə etməlidir Azərbaycan? Dövlət nə etməlidir? Təbii ki, əsas missiya dövlətindir. Amma bəlkə millətin də, siyasi institutların da, geri hökumət təşkilatları, vətəndaş cəmiyyətinin də müəyyən edəcəkləri var. Dövlət nə etməlidir? Müxalifət, siyasi partiyalar nə etməlidir? Media nə etməlidir? Vətəndaş cəmiyyəti nə etməlidir? Gəlin bunu bir açıqlayaq mənasını. Çox yaxşı, çox doğru. Əslində biz Dağlıq Qarabağda yaşayan ermənilərə yönəliş siyasətimiz tamamilə fərqli olmalıdır. Ermənistana yönəliş siyasətimiz isə tamamilə fərqli olmalıdır. İndi seçki öncəsi Ermənistana müəyyən təzyiqlərin edilməməsi, açıqı biz Azərbaycan ictimaiyyəti də anlaşıqla qarşılayırdı ki, Ermənistanda revanşist bir hakimiyyətin olmasındansa, Paşinyan hakimiyyətinin davam etməsi daha məqsədə uyğundur. Çünki bu sülh sazişini imzalayan orada şəxslərdən biridir və bunun zamanında bu prosesin davamlı getməsi ən azı belə deyək də sülhə olan inamı, sülhün yaxınlaşacağı mesajını verə bilər cəmiyyətə. Bu nöqtəyə nəzərdən təzyiqlərin yəni həmin dövrdə olmaması anlaşılan idi. Amma indi dediyim kimi, Ermənistan beynəlxalq törətdiyi beynəlxalq cinayətlərə görə mütləq mənada hərbi məhkəmələrin qarşısında, mülki məhkəmələrin qarşısında cavab verməlidir. Bununla bağlı Azərbaycan çox sistemli şəkildə, mən deyərdim ki, hətta ayda bir neçə dəfə bununla bağlı rəsmi dövlət qurumları mövqe ifadə etməlidir, açıqlama verməlidir. Xarici İşlər Nazirliyi, Prezident Administrasiyasının xarici işlərlə bağlı olan şöbələri, hətta dövlət başçısının özü belə bununla bağlı hər görüşündə, hər müsahibələrində fikir ifadə etməlidir. Eyni zamanda hüquqşünaslardan ibarət, həm yerli, həm beynəlxalq hüquqşünaslardan ibarət qrup bu sahədə ciddi şəkildə çalışmalara başlamalıdır. Biz, dediyim kimi, Ermənistanı baskı altında saxlamalıyıq. Ermənistan hər dəfə düşünməlidir ki, erməni əhalisi, onun havadarları düşünməlidir ki, burada söhbət 100 milyardlarla vurulmuş zərərdən gedir. Və Ermənistanın bunu ödəməsi ilə bağlı biz danışıqlarda qoyduğumuz təkliflərdən biri bu olmalıdır. Biz Ermənistan tərəfə deməməliyik ki, sərhədlərin demilitasiyası ilə bağlı, demarkasiyası ilə bağlı məsələdə bir an öncə gəl bunu həll edək. Ona xahiş etməməliyik bununla bağlı. Zəngəzur dəhlizi heç bizim lazım da deyil. Heç 10 ildə bundan sonra açılmasa, güya Azərbaycan Zəngəzur dəhlizi olmadan Naxçıvanla əlaqə saxlaya bilmir. Yəni, demək istədiyim budur ki, biz diplomatik danışıqlarda Zəngəzur dəhlizi bir an öncə açılsın deyə diplomatik təzyiq etməməliyik. Sərhədlərin delimitasiyası və demarkasiyası məsələsi ilə bağlı. Bunlar onsuz da olacaq, dediyim kimi. Olmalıdır. Sən mənim ərazi bütövlüyümü tanımayıb neyini edəcəksən? Müharibə aparacaqsan məndən. Apardıq da, bundan sonra yenə dəyər aparacaqsa, nəticəsi sənin üçün eyni olacaq. Yəni, dünyada heç bir nə fransız, nə ingilis, nə rus gəlib orada boş-boşuna ölmək istəməyəcəkdir. Əgər müharibə olacaqsa, əlbəttə, Azərbaycan yenidən də aslanlar kimi atılıb bu döyüşə öz ərazilərini müdafiə edəcəkdir, qoruyacaqdır. Bu baxımdan bizim prioritetlərimiz nə olmalıdır? Dediyim kimi, Ermənistan cəmiyyətini təzyiq altında saxlamaq, Ermənistan hökumətini təzyiq altında saxlamaq, onların havadarlarına,
o tezisləri verməliyik ki biz. Onlar danışıqlar prosesində iştirak etmək istəyirsə, yaxşı, buyursunlar, gəlsinlər. ATƏT-in Minsk qrupu 25 ildə, 27 ildə heç nə edə bilmədilər. Bunu dəfələrlə qeyd edilibdir. Hətta dövlət başçısı belə bunların özünə xatırladıbdır. İndi onların əlində yeni bir fürsət yaranıb. Buyursunlar, həmin Azərbaycanın təqdim etdiyi məsələlərlə bağlı danışıqlarda Ermənistanla, digər beynəlxalq qurumlarla bu işi koordinasiya etsinlər. Məsələn, Ermənistanla bağlı tərəfi. Dağlıq Qarabağla bağlı, bilirsiniz. Dağlıq Qarabağda yaşayan ermənilər əlbəttə Azərbaycanın bunlar bir mənalı şəkildə əgər konstitusiyasının qanunlarını qəbul edib burada yaşayacaqlarsa, biz onlara münasibətdə Azərbaycan qanunları digər vətəndaşlara hansı formada tətbiq olunursa, onu da tətbiq etməliyik. Burada başqa bir yanaşma ola bilməz. Amma əgər onlar bu ərazidə yaşamaq istəmirlərsə, bizim xüsusilə qanunlarımızı qəbul edib yaşamaq istəmirlərsə, bununla bağlı müxtəlif layihələr həyata keçirilə bilər. Beynəlxalq təşkilatların, yenə də deyirəm, iştirakı ilə həmin ərazilərdə lokal icmalar şəklində görüşlər ola bilər. İndi biz, bilirsiniz də, çox rahatlıqla, məsələn, Qırmızı Bazardan keçib, Xan kəndi yaxınlığından keçib Şuşaya gedirik. Yeni yol çəkildikdən sonra da bu imkanlar daha da, belə deyək də, rahat olacaqdır. Elə Ağdam ərazisində ermənilərlə müəyyən təmaslar mümkündür, yəni görünən gözlə müəyyən təmaslar var. Bilirsiniz, başqa vətəndaş cəmiyyəti qurumları, media vasitəsilə artıq bir xətt açılmalıdır. Orada yaşayan ermənilərlə, yəni Qarabağda yaşayan ermənilərlə Azərbaycanın rəsmi mövqeylərinin nədən ibarət olması, necə tənzimlənməsi ilə bağlı qarşılıqlı mesajlar verilməlidir. Bu mesajlar əgər qarşı tərəfdən qəbul ediləcəksə, bu əlbəttə bizim üçün bu problemin həlli daha da asanlaşacaq. Yox, əgər edilməyəcəksə, onlar hər zaman bilməlidir ki, hər 30 ildən bir, nə bilim, 20 ildən, 10 ildən bir böyütdükləri, min bir əziyyətlə böyütdükləri uşaqları bu torpaqlarda qanun tökəcək. Yəni biz 100 illər keçsə belə Qarabağdan əl çəkməyəcəyik. Qarabağdan imtina etməyəcəyik. Yəni bunu bilirsiniz, mən də indi görürəm, sosial şəbəkələrdə bizi də izləyirlər. Bəlkə mənim qədər sülpəlvər bu müstəvidə danışan çox təhqiq adamlar ola bilər. Mən istəyirəm Ermənistanla, ermənilərlə artıq bir sülh və qonşuluq şəraitində münasibətlər olsun. Amma açıq şəkildə bəyan edirəm. Əgər onlar bu iddialarla əl çəkməyəcəksə, 100 illərlə onların qanı töküləcək burada. Əgər onlar bizim qanımızı tökəcəklərsə, biz də onların qanını tökəcəyik. Bunu bilsinlər. Yəni, heç bir halda torpaqdan pay olmaz. Heç bir halda biz bu ərazilərimizi kiməsə güzəşdə yetməyəcəyik. İndi nə 18-ci əsr deyil, nə 19, nə 20-ci əsr deyil. İndi dünyanın şərtlərinin nədən ibarət olduğunu da biz bilirik və bunun üçün lazım olan gücə, qüdrətə də malik Azərbaycan oğulları var, övladları var. Bu məsələlərlə bağlı mütləq mənada bu siyasi kurs aparılmalıdır. Eyni zamanda çox Rusiya sülh məramlarının qarşısında çox kəskin tələblər qoyulmalıdır. Ermənilərin orada silahlı birləşmələrinin bir an öncə çıxarılması, tək silah edilməsi və bunlar Türkiyə Rusiya sülh məramlı missiyasını yerinə yetirən, yəni monitoring mərkəzində o missiyanı yerinə yetirən qrupun nəzarəti altında həyata keçirilməlidir. Onlar görməlidir ki, doğrudan da Dağlıq Qarabağ ərazisində artıq silahlı ermənilər yoxdur. Mən ən azı bilirəm ki, orada çox sayılı əli silahlı yenə də erməni terrorçuları var və bu əlbəttə hər zaman atəşin pozulması ilə nəticələnə bilər. Nəsim bəy, çox təşəkkür edirəm. Verilişimizin sonuna doğru getdikcə təbii ki, suallar ortaya çıxa bilər. Amma mənim üçün ən maraq doğuran, xüsusilə bu Azərbaycan ərazisində Rus qoşunlarının olduğu bir şəraitdə bir də yarançılıq yaradan məsələlərdən biri bu kollektiv təhlükəsizlik müqaviləsinə qoşulma ilə bağlı çağırışların ortaya çıxması, açıqlamaların ortaya çıxması. Görünən budur ki, Azərbaycan biraz özünü sığortalamaq istəyir Şimal Asiya müqabilində, amma bunun Azərbaycanın suverenliyinə, onsuz da zərbə dəyib suverenliyimizə 10 noyabrda. Nələr baş verir? Bu nə qədər realdır? Çünki illərdir ki, politologlar deyir ki, Azərbaycanın daha geriyə yolu yoxdur. Avro inteqrasiya bugünləri Türk dünyasına çox ciddi inteqrasiya gedir. Türk
cumhuriyetleri arasında. Diğer taraftan Avrupa kurumlarında Azerbaycan temsil olur. Bir de yeniden kolektif təhlükəsizlik müqaviləsi məsələsi ortaya gəlir. Zaten bir zaman zaman bu Gömrük İttifaqı ve analoji qurum haqqında söhbətlərin şahidi olmuş. Bugün yenə də bu söhbətlər gündəmə gəlir. Nə qədər realdır? Əslində bilirsiniz Rüfət Bey, biraz bu məsələnin tarixinə diqqət yetirək. SSR dağıldıqdan sonra bilirsiniz ki, 91-ci ildə dekabr ayının 8-də MDB yarandı. Bu MDB'den sonra 92-ci ilin may ayının 15-də isə həmin bu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı elan edildi. Bu hökumətlər arası bir hərbi ittifak kimi elan edildi. Yəni SSR-nin yerində olan dövlətlərin belə deyək də bir hərbi ittifaqı kimi ortaya çıxdı. Bunu 6 dövlət səhv etmirəmsə, 6 dövlət Rusiya idi, Ermənistan, Qazaxıstan, Qırğızistan, Tacikistan və Özbəkistan imzalamışdılar bu müqaviləni. O zaman bu müqaviləyə xatırlayırsınızsə Azərbaycan, Gürcüstan və Belarus daxil olmamışdı. Onlar da bu müqaviləni imzaladılar 94-cü ildə. Yəni Azərbaycan bilirsiniz də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olubdu. Yəni bu bizim üçün birinci hal deyil. 94-cü ildə biz müqaviləni imzalamışıq. O zaman 5 illik müqavilə ilə tənzimlənirdi məsələlər. Sonra 99-cu ildə Azərbaycan bunu imzalamaqdan imtina etdi. Səbəbi də bilirsiniz, o əsrin kontraktları idi, neft kontraktları. Onun imzalanması ilə bağlı, eyni zamanda 99-cu ildə Avropa Şurasına daxil olmaqla bağlı danışıqlar gedirdi. 96-cı ildə Avropa İttifaqı təs saziş imzalanmışdı, xatırlayırsınız, tərəfdaşlıq, əməkdaşlıq sazişi. O sazişdən irəli gələn məsələlərlə bağlı danışıqlar gedirdi. Azərbaycan bunu, bu müqaviləni imzalamadı. O zaman bu müqavilədən kənarda qaldı. Bilirsiniz, və ondan sonra əlbəttə bu yeni bir xarakter aldı, xüsusilə 2002-ci ildən sonra bu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı hərbi ittifak xarakteri aldı. Orada çox açıq şəkildə müəyyən bəhtlər var. Mən xüsusilə indi siz deyirsiniz ki, bu nə üstünlük verə bilər və keşimal ayısından qorunma. Burada iki məqam var ki, diqqət çəkən. Bunun biri nədən ibarətdir? Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının nizamnaməsində açıq şəkildə qeyd edilir ki, üzv dövlətlər bir-birinə güc tətbiq etməyəcək. Yəni bu öhdəlik kimi götürülür. Bu baxımdan məsələn, əgər Azərbaycan orada olacaqsa, bu o anlama gəlir ki, məsələn, Ermənistanla onlar arasında hər hansısa bir güc tətbiq etmə məsələsi olmayacaq və yaxud da ki, məsələn, Rusiya-Azərbaycan arasında bu olmayacaq. Bir qədər belə götürək ki, cəlb edici görünə bilər. İndi biz torpaqlarımızın böyük hissəsini işğaldan azad etmişik. Bir dənə o Qarabağla bağlı məsələlər qalır çəllini tapmağa. Eyni zamanda orada başqa bir bizim üçün yəni belə müsbət görünən məsələ odur ki, bu üz dövlətlərdən hər hansı birinə xaricdən bir təhlükə yaranarsa, bu təşkilatlar həmin ölkələrə qarşı bunu birgə dəf etməlidir və özünə qarşı aqressiya kimi qəbul edəcək. Və bu belə deyək də, bizim üçün göstərilən biraz cəlb edici tərəflərdir. Amma burada bizim üçün həm də uyğun olmayan, həm də çox təhlükəli olan məsələlər var. Nədir bunlar? Birincisi budur ki, bu üz ölkələr ki var, bunların hər hansı biri digər hər hansısa bir hərbi ittifaqa və ölkələrin qrupuna qoşula bilməz. Yəni, sən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü oldunsa, heç bir başqa bu tip hərbi ittifaklara və ölkə qruplarına qoşula bilməzsən. Baxın, xüsusilə burada ən narahatlıq doğuran məsələ nədir? Bilirik ki, bu Türkiyə-Azərbaycan arasında hərbi sazişlərin imzalanması, Türkiyə hərbiçilərinin Azərbaycan hərbiçiləri ilə birgə təlimlərinin keçməsi bu ölkədə bir xeyli belə götürək də bizim ordumuzun modernləşməsində iştirak edir. Kollektiv təhlükəsizlik müqaviləsinin şərtlərindən biri budur ki, deməli, heç bir xarici baza Rusiyanın, belə deyək də, razılığı olmadan bu ərazilərdə yerləşdirilə bilməz. Siz təsəvvür edirsiniz? Rusiya veto qoymaq hüququna malikdir. Əgər Azərbaycan, məsələn, desə ki, mən burada hər hansısa bir Türkiyə bazası yerləşdirirəm, qətiyyən ona imkan verməyəcək. Yəni, baxın, bu çox son dərəcə Azərbaycanın üzərində, belə deyək də, bir demokl qılıncı kimi dayanır. Eyni zamanda digər ölkələrin də rəsmi razılığı alınmalıdır. Yəni, bu bir hərbi ittifaqdır.
Bu məsələnin hərbi tərəfi. Azərbaycan buna əgər hərbi baxımdan qoşularsa, açıqı mən bu müddaları analiz edəndən sonra bu qənaətə gəlmişəm ki, bunun qoşulması, Azərbaycanın bu təşkilatda olması elə də real deyil. Azərbaycan bu təşkilatda olmaq istəmir. Sadəcə olaraq Rusiyanın təzyiqləri ilə bağlı ola bilsin ki, müəyyən yanaşmalar, addımlar atır, o müşahidəçi qismində iştirak və s. Amma faktiki olaraq iştirak həm də bizə, bilirsiniz, iqtisadi ticarət baxımından da böyük əngəllər yaradacaqdır. Azərbaycan qoşulmayanlar hərəkatının üzvüdür. Azərbaycan şərq tərəfdaşlıq çərçivəsində, NATO ilə inteqrasiya istiqamətində, eyni zamanda Türkiyə ilə müəyyən əlaqələri var. Demək olar ki, iqtisadiyyatımızın belə deyək də, o şah damarı olan neft birbaşa qərbə daşınır, Avropaya daşınır və bizim gəlirlərimizin mütləq əksəriyyəti, büdcəmizin dolması faktiki olaraq qərblə bağlıdır. Biz bütün bunların hamısını göz ardı edərək, bunların hamısını bir tərəfə qoyaraq, bu istiqamətdə gəlib kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə hər hansısa bir yaxınlaşma, orada təmsil olunma Azərbaycanın maraqlarına qətiyyən uyğun deyil və buna birincisi inanmıram Azərbaycan hökuməti buna geçsin. Gedəcəyi təqdirdə isə bu ictimaiyyət tərəfindən çox ciddi təpkilərlə qarşılaşacaq. Çox təşəkkür edirəm Nəsim bəy, izləyicilərimizə təşəkkür edirəm. Bizi bəyənən, bizim proqramımızı paylaşan, abunə olan artıq 1 milyona yaxınlaşıb kanalın 3 auditoriyası. Bizi bu çətin, amma şərəfli yolda dəstəkləyən hər kəsə təşəkkür edirik. Bugünkü verilişimizə də izləyicilərimizdən çox xahiş edirik ki, proqramımızı bəyənib paylaşsınlar. Sonda çox qısa bir sual, hörmətli Nəsim bəy. Yaxın aylarda Qarabağ ətrafında nələr gözlənilir? Bir qısa kronik olaraq, kronik ardıcıllıqla təbii ki, nələr ola bilər? Bunu necə proqnoz edirsiniz? Mən istəyərdim izləyicilərimizə bir sizin proqnozunuzu da təqdim edək. Qarabağ ətrafında ən narahatlıq doğuran məsələ budur ki, Ermənistan və onun havadarları, ATƏT-in Minsk qrupunun həmsədirləri Dağlıq Qarabağın status məsələsini siyasi təzyiq olaraq gündəmə gətirmək, bundan Azərbaycana qarşı istifadə etmək və belə deyək də, Azərbaycanın haqlı iddiaları və tərəflərinin belə deyək də, kənara qoyulması üçün bu təzyiqlərin aparılması istisna deyil. Bu getdikcə artacaqdır. Xüsusilə qış aylarına doğru həmin ərazilərdə təxribat elementlərinin artması da istisna edilmir. Çünki dediyim kimi, ən azı bu münaqişənin bitməməsi görüntüsü bugün təsvir olsun ki, ABŞ-a da, Fransaya və Rusiyaya sərf edir. Çox təsvir olsun. Çox təşəkkür edirəm Nəsim bəy, bugünkü canlı bağlantımızda bizimlə oldunuz. Bizi izləyən hər kəsə təşəkkür edirəm. Ümid edirəm ki, biz Qarabağ ətrafında yenidən formalaşmaqda olan, biz bir dəfə o 8 noyabr eyfariyasında yaşayarkən, 10 noyabr 9-una 10-una keçən gecə, hətta mən Türkiyədə fərqli-fərqli qruplarda deyirlər, nə baş verdi? Deyirəm, hər halda siz də bilirsiniz nələr baş verdi. Bütün hallarda Azərbaycanın bütün bəlaları şimaldan gəlib. Bugün də o tendensiya davam edir. Mən demək istəyirəm ki, yaxın perspektivdə Qarabağ ətrafında, Qarabağın başı üzərində, əslində Azərbaycanın başı üzərində dayanan bu qara buludların da aradan getməsi diləyilə bugünkü verilişimizi sona çatdırırıq. Proqramımızın qonağı siyasi şərhçi, politoloq Nəsim Məmmədli. Nəsim bəy, sizə təşəkkür edirik. Sağ olun, var olun. Mən də sizə təşəkkür edirəm. Sağ olun. İzləyicilər, daha bir canlı bağlantımızın sonuna gəlib çatdıq. Növbəti canlı bağlantımızda görüşmək diləyilə. Sağ olun, sizi Allaha tapşırırıq. Tanrı vətənimizi, tanrı millətimizi qorusun.